Info Xəbər kanalından hər kəsi salamlayırıq. Kanalımıza abunə olmağı və süjetlərimizi bəyənməyi unutmayın. İndi isə köçək xəbərə. Ermənistanın regionlarında yaşayan əhali sürətli azalmağa davam edir. Erməni mənbələrində qeyd olunan 1 il 2021-ci il tarixinə aid statistik məlumatlar əsasında bəlli olur ki, əhalinin sayında ən çox azalma Zəngəzurda qeyd alınıb. Belə ki, Zəngəzurda əhalinin sayı cari ilin birinci yarısında təxminən 700 nəfər azalıb. Zəngəzurun inzibati mərkəzi sayılan Qafanda sözü gedən rəqəm 400 nəfərə bərabər olub. Göstərilən rəqəmlər onsuz da əhalisinin ümumi sayı 3 milyona çatmayan Ermənistan üçün olduqca təhlükəli həddədir. Belə ki, Zəngəzur vilayəti üçün bu göstərici təxminən əhalinin 0,5%-dən çoxunu təşkil edir. Ermənistanın Azərbaycanla sərhəd Talış vilayətində də analoji vəziyyət hökm sürür. Burada cari ilin birinci yarısında əhalinin sayı 600 nəfər azalıb.